Fevralın 1-də əyani dərslər bərpa olunacaq. 14 gün ərzində isə yoluxma sayında stabil vəziyyət qeydə alınarsa 5-9-cu siniflər üçün də dərslər açılacaq. Hazırda tədrisin bərpa olunacağı siniflərdə hazırlıq işləri gedir. Bununla bağlı Təhsil Nazirliyi tərəfindən tədrisin ənənəvi formasının bərpası mövzusunda onlayn seminar keçirilib. Təhsillə bağlı digər məqamlara da aydınlıq gətirilib, biz deyək. Fevralın 1-də yani dərslər bərpa olunduqdan sonra hərəkətliliyin yaranacağı səbəbindən 14 gün ərzində yoluxma sayı stabil olarsa 5-9-cu siniflərdə də dərslər açılacaq. Bakı, Sumqayıt şəhərlərində və Abşeron rayonunda şagird sıxlığı nəzərə alınaraq dərslər həftədə 3 dəfə əyani keçiriləcək. Bunu media nümayəndələri üçün keçirilən onlayn seminarda Təhsil Nazirliyinin şöbə müdiri Vəfa Yaqublu bildirib. Onun sözlərinə görə regionlarda məktəb və siniflərdə sıxlıq varsa say 2-yə bölünəcək. Beləliklə hər yarım qrup məktəbə sadəcə 3 dəfə gedəcək. Eyni şəhərin başqa bir məktəbində sinif daxili şagird sayı azdırsa, bu zaman onlar həftədə 5 dəfə dərsə gedəcəklər. Müəllimlərin dərslərində isə heç bir izafi yük yaranmayacaq. Neçə saat dərs yükü varsa, 2,5 qrup arasında bölünəcək. Əlavə qalan vaxtda isə uşaqlar teledərslər vasitəsilə öyrənə bilər. Hazırda 1-ci yarım illik qiymətləndirmədən narazı qalan şagirdlər isə fevral ayı ərzində apellyasiyayla müraciət edirlər məktəb rəhbərliyinə. Onların əvvəlcə o qiymətləndirmədəki nəticələri müzakirə olunur, təhlil olunur. Əgər hər hansı bir yanlışlıq varsa, o aradan qaldırılır. Ya şagirdin lehinə, ya əleyhinə qərar verilir. Bundan sonra yeni qiymətləndirmə keçirmək də mümkündür. Sentyabr ayının 10-da Nazirlər Kabinetinin xüsusi qaydaları var idi. O qaydalara istinadən məktəblərdə bufetlərin fəaliyyəti müvəqqəti olaraq dayandırılır. Ənənəvi tədrisin bərpası ilə əlaqədar bütün məktəblərdə dezinfeksiya edici tədbirlərə başlanılıb. Eyni zamanda lazımi gigiyenik vasitələrlə təchizat, sanitar qovşaqların axar su ilə təminatı məsələsi diqqətdə saxlanılır. Fevralın 1-dən əyani dərslərlə yanaşı distant formada da təhsil davam etdiriləcək. Bunu isə Bakı şəhəri üzrə təhsil idarəsinin müdiri Mehriban Vəliyeva deyib. Əlavə edib ki, distant təhsil dövründə istilik məsələsi elə də gündəmdə deyildi. Lakin məktəblərdə dərslərin bərpası səbəbindən istiliklə bağlı monitorinqlər aparılıb. Aşkarlanan insanlar da aradan qaldırılır. Bakı məktəblərində deməli fevral ayının 1-dən 274 məktəbdə 1092 sinif, 27122 uşaq məktəbə qədər təhsilə başlayacaq. Eyni zamanda 1-ci siniflərdən isə 44904 şagird 1-ci 4-cü siniflərdə əyani tədrisə başlayacaq. 308 məktəbin 185 məktəbində məktəblinin dostu fəaliyyət göstərir. Əlbəttə ki, onlar da məktəblərimizə və şagirdlərimizə dəstək olacaqlar. Növbəti həftədən ilk dəfə olaraq Mədəniyyət kanalında yayımlanan dərs vaxtında STEM dərslərinin tədrisi planlaşdırılır. Nuray Mustafa, Xəbərlər.